Ana ayrılığın yaman ağırdır. Ana ayrılığın yaman ağırdır. Ağladım, gözümü yaşlar apardı. Sensiz talan olmuş xırman yeriyəm balam, taşıdı bənimi quşlar apardı. Hey qaçsam da dünyanın ayırsan qəm kədərindən, bağrım şan şan oldu ya qardaşımın bir yerindən. Qəm öz kötağını çəkdi dərindən, şumladı sinəmi quşlar apardı. Yağıbdı başıma dağların qarı, heç oldu gözümdə dünyanın varı. Yağıbdı başıma dağların qarı, heç oldu gözümdə dünyanın varı. Yeriyə bilmədim qəbrinə sarı, yeriyə bilmədim qəbrinə sarı. Süründüm dizimi daşlar apar, süründüm dizimi daşlar apardı. Deyin qürbətdəkilər qayıdacaqdı, kədər bozartmasın üzünə anamın. Deyin qırılacaq sürbün zənciri, bir tər başlı gözünə anamın. Zəhər gizlənmiş aşımın altında, bir dərya var imiş qaşımın altında, yastıq daşa dönüb başımın altında, burada hardan tapıb dizini anamın. Sücayət etdilər talan ömrümü, kar olsun daşları çalan ömrümü. Talana, talandı, qalan ömrümü ömrünün üstünə yazın anamı. Eşq olsun bütün analara, bütün ağırçələrə, eşq olsun. Onlar bizim bu həyatdakı qibləgahımız, səcdəgahımızdır, Allah qorusun onları. Ana sen yatan o kara torpaqda, ana sen yatan o kara torpaqda, minlərlə ay kimi vəfadar yatır. Kapısız aynasız zülmət otaqda, saysız camayı yatır, ihtiyar yatır. Burada qonşudur ay eşad, ölen öldüren, ağlayan ağladan, gülen güldüren. Süleyman mülkünü bölen büldüren, şahzadələr yatır, hökümdar yatır. Gör nələr yazıblar hər başdaşına, cavanlar əsrətdir can sirdaşına. Qovrulub kül olub eşq ateşinə, min arzu, min dilək, min ilqar yatır. Dünyadan köçənlər qaydar çətin, bu cavan vaxtımda qalmışam yetim. Ana məzarında mənəviyyətim, eşqim, sədaqətim, hər nə var yatır. Daşqınam alacağım bir könlü xəstə, Daşqınam ayağıma bir könlü xəstə, sensiz yaşayıram sanki qəfəsdə. Bir gün deyəcəklər qəbrimin üstə, ay burada şair yatır, sənətkar yatır, ay ağlama, ay ağlama. Yaxşını yamanı görüb seçmişəm. Evli eşikliyəm, var işim peşəm, uşaqlıq həsrətim anam gündədir. Neçə anaya da anam anadır. Aləm bir yanadır, o bir yanadır. O açan süfrədə şor da baldadır, ağzımın ləzzəti anam güldədir. Gəlinin, yezlənim bilir yerini. Çəkir bacı qardaş dərdi sərini. Allah bəyimizə gəlinizə də qismət eləsin. Erkeğin böyüdür nəvələrini. Hər kəsin qisməti anam gildədir. Ürək ağrısına hey dözə-dözə. Gələndə nadanla bəzən üz-üzə bir səs eşidirəm oğul. Gəl bizə. Dizimin taqəti anam gildədir. İsinə bilmir yoluna qazın. Allah bu kəndə də o qazı qismət eləsin. İsinə bilmir yoluna qazın, havası isinmir otağımızın. Ay mənim Elşad qardaşım, indi duyuram ki, ocağımızın közü, hərarəti anam gildədir, atam gildədir. Ölüm enişli yokuşlu bir yola benzer. Ölüm enişli yokuşlu bir yola benzer. Alim de arif de nadan da gelir. Min nimet yetişen torpak altına ölen de koca da cavan da gelir. Onun kanununda adalete bak, mezarda hiç kime yandırmaz çırak. Kimliğin soruşmaz o kara torpak, ora han da gelir, sultan da gelir. Dünya ne şirindi, ay mekan oldu. Dünya ne şirindi, ay elşad, ay vətən oldu. Arifler çok gördüm, gözleri dolu. İnan hamımız gedəcək o dönmez yolu. Qanmayan da gedir, qanan da gedir. Ay balam, ay canım, ay ay, ay. Hayf cavanlığım getdi əlimdən, arzımın gülşəni soldu, qocaldım. O cavanlıq deyiləndə bu kənddə o kinoda dediyi kimi bəylərə Elşada salam verməmiş keçəydilər, vay adamın halına. Hayf cavanlığım getdi əlimdən, arzımın gülşəni soldu, qocaldım. Yevrağı pozdan bu şair könlüm, qəmlər dəryasına daldı, qocaldım. Ay mənim Nurəddin qardaşım, görmədim vəfasın, nə sədaqətin. Qohumun, qardaşın, dostun, dövlətin, yüküm ağır oldu, yollarım çətin, talih köhlərindən saldı, qocaldım. Yalvarım deyirəm əsən yellərə, bir xəbər aparsın bizim ellərə, ömrümün sazında ötən tellərə, fələk mizrabını çaldı, qocaldım. Daşqınam, gəzirəm batan baxtımı, məni qürbətlərə atan baxtımı, gedənlər oyadın yatan baxtımı, karvanım yollarda qaldı, qocaldım. Nə dərdimiz var bizim Elnur kimi, Kamal kimi, Rauf kimi, burada əyləşən bax belə cavanlar, muğamsevər insanlardır. Belə muğama meyilli cavanlar, mənəviyyat baxımından sammanlı cavanlardır, çəkin cavanlardır, vesçi cavanlardır. Allah var eləsin sizləri, həm də ağsaqqal yolunu saxladığınız üçün eşq olsun sizlərə. Başa çəkdilər, əydi şəfa, tapdı düz ləkələndi. Tülkü dərisindən papaq dikdilər, aslar qana batdı, düz ləkələndi. Başda oturanlar ay müəllim ayaqda getdi, arxada məhv oldu, dayaq da getdi. Həqiqi gözəllik boyaqda getdi, dodaq yasa batdı, düz ləkələndi. Yerindən duranlar qavala cumdu, özüm də bilmədim bu nə hücumdur. Yaxşı sənətkarlar ağzını yumdu, muğam dəbdən düşdü, söz ləkələndi. Buyur müəllim, buyur. Sənin özündən xəbərin yoxdur. Bütün Zərdanın kəndləri sənlə fəxr edir. Asıl da Albəri kəndi. Zərdanın özü də. Mən xahiş edirəm, özünə görə həmişə fəxr edir. Eşq olsun, sağ ol mənim, sağ ol. Zərəddin qardaşımızı tək Zərdab kəndlər deyil, Şirvan zonası, eləcə də vətəndən kənarda yaşayan Azərbaycanlılar daha çox istəyir. Çünki bu kişinin tez-tez Rusiya, Ukrayna və onların digər şəhərlərinə, digər qütüblərə dəvəti cəmaatımızın ona olan sevgisindən xəbər verir. Buyurun. And olsun Allah'ın bin bir adına. Ay müəllim, bizdən əkilənin çarəsi yoxdur. Əlinlə bir çörək versən əlinə, alanda görərsən, parası yoxdur. Bir şərə düşəndə əyilmə çağa, hamını bükərlər 5 metr ağa. Böhtana düşərsən əyilmə çağa, hamını bükəcəklər 5 metr ağa. Sinəmin üstündə dağa bax dağa, baxanlar deyirlər yarası yoxdur. Hə, bu yaxşı söz dedim da müəllim qabağa düşdü. Sağ olsun, gözəl söz üçün. Tək sənətkar cəmaatın o ürəyinə sığal çəkmir sözünə, söhbətindən. Cəmiyyət tərəfindən də sənətkara belə söz deyiləndə sənətkar da özünə biraz fəxarət hiss keçirir ki, sənət hədər yerə getmir. Eşq olsun söyləyərək, bu yaxqa o qəzənin axarında gərək bu sözlə muğam tamamlasın bir-birini. Birimiz dağdan, birimiz aradan deməyən, yəni ki, bu sənət baxımından qəbul olunmur. O bir yaxqa o suala cavab deyək də belə. Tülkü dünyasıdır, tülkülük eylə, pələklər dolubdur deşiyə qardaş. Puldur ağlımızın ölçü vahidi, cin çıxıb bədəndən eşiyə qardaş. Göz görüb kör olur, boyun qalır mat. Dil, dinif lal olur, ürək verir çat. Hardansa keçirib əlinə peçat, sən müdür olub pişiyə qardaş. Faziləm, dünyanı gəz ara axtar, sözümdən nə əyri nə yalan axtar. İndidən özünə mağara axtar, insanlar dönəcək vəhşiyə. Qardaş, amma biraz bundan öncə dediyim kimi, belə cavanları görəndə, səxavət əhli, mərifət əhli cavanları görəndə bəylər qardaşım, fikirləşirik ki, hələ sabahımız, hələ zamanəmiz boş deyil, hələ yaşamağa dəyər. Eşq olsun sizlərə, eşq olsun. Namərdlər dünyamızı çalxaladı, qan elədi. Bu yazıq dünyamızı boğdu, yarım can elədi. Yarı insan, yarı şeytan kimlər peyda oldu, salaraq vahimiyə şeytanı heyran elədi. O suyun sahəsi tutmuş yerin 3'dən 2'si. Niyə söndürmədi yanğınları, tüğyan elədi, hərə bir cür günah etmiş, içi mənim qarışıq. Hərə bir cür günah etmiş, içi mənim qarışıq. Yarananlar, yaradan Xaliqi peşman elədi. Öz ağlını, dərrakəni hər şeydən qiymətli tut. Zərzibadan, mal dövlətdən üstün bir zinətli tut. Mən demirəm mal dövləti, yapışma əldən bıraq. Deyirəm ki, tutmusansa insaflı mürvətli tut. Təqsiri yox, günahı yox, vaxtında, zamanında. Elədiyin əməllərdir dostunda, düşmanında. Gileylənmə, hörmətim yox onun bunun yanında. Hörmət görmək istəyirsən, özünü hörmətli tut.